Bu günə qədər qarşılaşdığım qadağalar yox idi demək deyil. Sadəcə səbirlə, mərhəmətlə və inamla hər şeyi gözləmişəm. Həyatımı hörmət, güvən və səbr üzərində qurmuşam. Hər bir çətinlik, hər bir mane mənim üçün bir dərs, bir təcrübə oldu. İndi isə hər bir qadağanın qarşısında kiçik, amma parlaq bir işıq yanır. Sevgi, anlayış və birlik. Bu gün 250 mindən çox insanla bir aradayıq. Bu təkcə bir rəqəm deyil, bir ailədir, bir gücdür. Kiçik addımlarımızla böyük işlər görürük. Hər gün daha da güclənirik. Sizin hər bir dəstəyiniz, hər bir bəyənməniz, hər bir şərhiniz mənim üçün ən böyük motivasiyadır. Yolumuz uzun və çətin ola bilər. Amma gücümüz birliyimizdə, sevgi və hörmətimizdədir. Bu yolda mənimlə olduğunuz üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Gəlin birlikdə daha da yüksələk, daha böyük uğurlara imza ataq. Videolarımı bəyənirsinizsə, kanalıma abunə olmağı, rəy yazmağı, bəyənməyi unutmayaq.